Kanal izləyiciləri, bu gün sizləri Biləcəri qəsəbəsindən, ATV məhəlləsindən salamlayırıq. 314 nömrəli məktəbin tam yaxınlığında gördüyünüz kimi belə bir 6 otaqlı şəxsi tikili evimiz satılır. Evimizin görünüşüdür. Həyətinin, çölünün görünüşüdür. Qarajıdır. İki maşın rahat şəkildə qaraja daxil ola bilir. Çox geniş belə bir qarajı var. Daxil olaq birinci mərtəbə ilə tanış olaq. Birinci mərtəbənin belə bir giriş hissəsi var. Yeri stipoldur. Gördüyünüz kimi. Burada yerləşir evimizin belə bir yataq otağı. Burada isə yenə əlavə belə bir yataq otağı. Birinci mərtəbənin sanuzelidir. Bütün aksarlar ev sahibi tərəfindən təhvil qoyulub veriləcək. Burada isə yenə yerləşir belə bir yataq otağı. Birinci mərtəbədə 3 yataq otağı var. Qalxaq evlə də tanış olaq ikinci mərtəbəsi ilə, görək orada neçə yataq otağı var. Həyətinin görünüşü. Pilləkənləri ağlay daşla üzlənib. Gördüyünüz kimi belə bir terası var. Məktəbə tam yaxındır. Gördüyünüz kimi məktəbə tam yaxındır. İkinci mərtəbənin belə bir giriş hissəsi var. Burada isə yerləşir evimizin belə bir mətbəxi. Burada isə əlavə belə bir yataq otağı. Burada isə ikinci bir yataq otağı. Evimizin sanuzeli ikinci mərtəbəsində aksesuarları ev sahibi tərəfindən təhvil qoyulub veriləcək. Burada isə yenə əlavə belə bir yataq otağı. Burası isə evimizin qonaq otağı. Evimiz 7 otaqdan ibarətdir. Gördüyünüz kimi Biləcəri qəsəbəsi ATV məhəlləsində. Məktəbə tam yaxın belə bir gözəl evimiz satılır. Bu evlə bağlı, qiymətlə bağlı kimin sualları varsa yalnız bizimlə aşağıdakı nömrələrlə mütləq əlaqə saxlasın. Sağ olun, salamat qalın.